açanda. Mən öz videolarıma qulaq asıram, əsəbləşirəm. Məsələn, mən indi özümə əmr eləyirəm ki, mən obrisi supalaram. Yəni, mən həm kokteyl, həm wellness pack, həm də bir sup almalıyam. Ən azı 4 qatalıq dalbadal. Amma o dediklərimi də dediyim olaraq, bu da yazıb da, Davidi da Kipenya, düz deyir də, mən də elə eləyirdim. Üstə qoydum, pıqq eləyəndə götürürdüm. Hə, dedim, bəlkə bu ilə yazır ki, sıra azı götürək. Məsələn, o yaşılı, quş qonmazı elə çox bəyənmirəm. Amma alacam onu. Məsələn, kokteyldə bir porsiyada 7 qram yarım belok var zülal. Bu supda 10 qram var. 65 kalori kokteyldədir, 100 kalori supun porsiyasındadır. Hər ikisində aşağı qlikemiçiski indeksdir, yəni qanda şəkəri artırmırlar. Kokteyl şirin ola bilir, soyuq ola bilir, sup isə dadlı olur və qaryaçı, qaynar olur. İstədiyin nəticəni arıqlamaq istəyirsənsə, onu yeməkdən yarım saat qabaq kokteyli içirsən. Arıqlamaq istəyirsənsə, supu yediyin yeməklə birlikdə, yəni pervi kimi supu içirsən, sonra keçirsən ftaro yeməyə. Amma əgər arıqlamaq zat problemin yoxdursa, istəyirsənsə ki, vesi, enerji saxlayasan bir qərarda, onda yemək arası, məsələn, o iki öynənin ortasında nə isə atışdırmaq istəyəndə, onda onu qəbul edirsən. Amma mən kokteyl üçün deyərdim ki, kökəlməyi istəyənləri, supu demirəm, amma kokteyli deyirəm, kökəlməyi istəyənləri yeməkdən sonra özdə o kokteylin gözünə, məsələn, banan qatırsan, şokolad qatırsan, dadlı, yağlı süddə eləyirsən, ondan super nəticə ala bilərsiniz. Bəli, abed ucu fikir verin. Çəkini tarazlamaq, azaltmaq istəyənlər, deməli, mən belə eləməliyəm. Günorta və axşam sup və bir boş qab salat yeməliyəm. Çörəkdə, deməli, çilnəzirnovay. Mən o çörək aparatımı işə salmalıyam ki, özüm pişirəm sup çörəklərini. Bu adı. Bunlar artıq bizdə yoxdur, qabaqlar bunların. Çay formamızda var idi, çaylarımız olurdu, indi onları yoxdur. Çox tələbatı olmadı bizim Azərbaycan bazarında bunları. Çox güman ki, dünyada da çox olmadı. Və yaxud bəlkə də ayrı ölkələrdə var, bizdə yoxdur. Amma mən bəyənirdim, yalan nə deyim, paraşokunu tökürdüm, çay kimi içirdim, mən xoşlayırdım. Biri zəncəfilli kimi idi, biri lavanda kimi idi. İndi bilirsiniz ki, bizim bir də proteinli çaylarla bağlı olanlardır. Bir də bizim batonçiklərimiz var, şokoladlı batonçiklər. O atışma deyirik, fast food deyirik, acmırsan. Məsələn, axı, sən evdə deyilsən, gələsən tez bazar, bir, iki qaşıq paraşokdan götürüb kokteyl çalasan, çəsən və yaxud ki, ondan tökəsən, qaynar suya sup eləyəsən. Amma batonçiki özündən gəzdirə bilərsən. Acdın, bir dişdə dişlədin, sizə əmin eləyirəm ki, elə bil ki, bir bayaq günay dediyi kimi 7 dolma yemsən. Bir dişdə dişləsən. Bu isə bir karubkada 7 dənə olur. 7 paçka olur. Yəni, daddı, natural, qanda şəkəri qaldırmayan, süni boyaları, aromatizatorları, dad verənləri olmayan, cəmi 150 kalorisi olan, kokteylin bir porsiyası 65 kaloridir, supunki də 100 idi. Bu da 150 kalori. Sən zaten evdə deyilsən ki, bunu atışdırırsan, bunu verir. Proteini də var içində, kletçatkanı hər zaman çaşıram. Selulozası da var tərkibində. Bax, bununla bunu eləyə bilərsiniz. Mən bunun şokoladlısını yemişəm, o birisini yeməmişəm. Biri yağqıdıdır, asayi bitkisindədir. Amma əslində bəlkə də bu daha yaxşıdır. Prosta
İçimde mənim həmişə çiyələklilərə də meylim yoxdur. Çiyələkli kokteyl içmərəm heç vaxt. Bunu da, yəni bu məni cəlb eləmir. Mən zaten naturacan şokolad sevənəm. Özü də ağ şokoladı da yemərəm. Ha, qaranın içi ağ da olsun yemərəm. Mənim şokoladım qapqara olmalıdır. Qara şokolad. Bəlkə də ondan doğur ki, mən şokoladını, məhz bu şokoladlı versiyasını seçirəm özüm üçün seçəndə. Bu batonçiklər dedik ki, qlikemik indeksi az aşağıdır, kalorisi cəmi 150-dir. Bunlar da eynən kirvirin yaşıl xəttə olandır. İnsanların o baş ağrısı, yorğunluğu görsən, yeyir-yeyir də bir tərəfə çıxmır. Bunlar da İsveçdə istihsal olunur, İsveç alimləri tərəfindən kəşf olunur. Bunların da tərkiblərində 3 mənbə protein var, GMO yoxdur, müxtəlif bitkilər var tərkiblərində. Baxaq nə var bunlarda. Deməli, zılar ki, dənli bitkilərdir, da, dənli bitkilər. Deməli, 3 mənbə protein var. Nədir bunlar? Soya. Bu soya yazıb, amma yumurta şəkli çəkib. Ayıb olmasın. Soya, paxladı da ona görə. Soya bitkisinin, noxudun və südü. Bax, bu 3 məhsulun proteinləri var. Sonra 4 növ taxılın. Həm arpanın, həm çovdarın, həm düyünün, həm buğdanın. Bu dördündən də istifadə olunur. Biz sizlə bunları nətər qatışdırıb eyni bir yerdə yeyə bilərdik? Heç soyanı biz tapırıq, əlimizə keçir bilirik. Amma hazır eləyiblər rahat şəkildə. Formalaşdırıblar, yeri gəlsə bizə kodlaşdırıblar da. Ballarını da veriblər, deyirlər, al, ye, həm sağlam ol, həm doğru çəkidə ol, həm biznesi qur, həm pul qazan. Bir batonçik 150 dedik, protein 8 qram, karbohidrat 18 qram yarım, jiri 4 qram. İndi qoyur, baxaq, görək nə yazır burada. Deyir ki, bunun içində selyuloza bir pors arpa kaşası yersən, ha, Gerkules kimi, bir pors kaşada yediyin qədər selyuloza var. Bir pors omlet yediyin qədər, omletdəki protein, zülal qədər protein var. O qədər bir çay qaşığı bitki yağındakı qədər yağ var. Bir apelsindəki qədər karbohidrat var. Bir ovuc qozdakı qədər kalori var. Fikir verin. Fikir verin. Bir batonçikdə bu boyda şey cəmlənib. Amma sən bir batonçiki bir dəfəyə yemirsən. Mən kimi adam onu 5 dəfə dişləyirəm, deyirəm. Batonçik müsli, şokoladlı batonçik, batonçik natural balance. Fikir verin, burada müqayisə eləyir. Bunların tərkibində belok nə qədərdir 100 qramında? Zülal. Klitçatka nə qədərdir bunlarda? Selyuloza. Yəni, aşağıdakı bizim şokolad plitkamızdır. Bizimkində faydalı məhsullar çoxdur. Öbürsülərdə ayrı şeylər. Bu da gitsin və deysən, bundan da ayrı şeylər yoxdur. Bundan da bu mövzu bitir. Deyin görüm dostlar. Bugünkü mövzu sizlər üçün maraqlı oldu mu? Nələrsə özünüz üçün qeydlər elədinizmi? Nələrsə qeyd elədinizmi? Məsələn, burada da eynən subdakı kimi nə isə yemək istəyirsən ki, o enerjin bərpa olsun, yaxud ki, çox yorğun olursan, mədəndə ağırlıq var, yaxud ki, bir öynə yemirsən, o hallarda da yenə kokteyl dadınıza yetər.
Mən hər zaman içmirəm. O cəhətdən mən biraz laqeydəm. Amma beynim buyuranda içirəm kokteyli. Bu səhər məsələn içmişəm. Bu səhər içmişəm. Və mən fikir vermişəm ki, mən içdiyim günlərdə mən daha gümrah oluram. Çünki insan ac olanda, orqanizm ac olanda fikri cəmləyə bilmir. Bu kokteyl də çox rahat bir fast food-un əvəzi kimi. Bu uşaqlar üçün nəvələrə al həm. Bu kokteyllərində görürsünüzmü şokoladlısı var, bananlısı var, chia ləhlisi var. Chia ləhlidən başqa o birilərini mən qəbul eləyirəm. Bu yeməyə tələbatı azaldır, aclıq hissini azaldır, iştahı azaldır, çox yemirsən. Bax, arıqlamaq istəyən insanlara ona görə bunu yeməkdən qabaq deyirik. Amma yeməkdən sonra yeyən və yaxud ki, çəki problemi yoxdur, prosto ortada acan dövür, sağlam qida olaraq bunu qəbul edən insanlar, onlar hiss eləyəcək ki, öz fikir cəmləməkləri nə qədər yaxşıdır, ağlın, əqli inkişaf nə qədər yaxşıdır. Bəli, biznesinizi məhz sağlamlığınızın üzərində qurun. Qlikemik indeksi aşağıdır bu məhsulların. Və bu məhsulların da üstünlükləri budur ki, arıqlamaq istəyən, bəli, özümüzü hökmən düşünməliyik. Çəkimiz olsun, tarazlamaq, bu şeylərə fikir verməliyik. Aclıq hissimizi, şirin şeyə tələbat, şirin şey nə edir? Becərir, qaraciyərəcən hər şeyi zəhərləyir, qoyur orada. Şirin şeylər. Enerjimizi gerçək real enerji ilə artırır. Yoxsa ki, qafqara şokolad yedim, 5 dəqiqə enerjim düzəldi, sonra yenə. Yox. Və tərkibində omega 3-dən tutmuş proteinəcən lazım olan maddələrimizi almış oluruq. Natural aromatizatorlarda, bayaq dediyimiz kimi, bunlarda da süni boyalar, gemolar, glutenlər, konservantlar yoxdular. Bu ancaq naturaldılar. Bunlar da suplar kimi NASA astronavtlar üçün astronavtlara uyğun olan, onların standartlarına uyğun olan müəssisədə istehsal olunur, ancaq naturallardır. 3 mənbə proteini var. Bunun proteini nədir? Noxud bunda da var, onda da var idi, supta da. Süd bunda da var, supta da var idi. Amma supta soyanın proteini idi, kokteyldə yumurta proteini. Əlavə olaraq orada suplarda idi yoxsa mən çaşdım? Supta deyildi, şokoladda idi, batonçikdə idi. Ha qızlar? Batonçikdə idi o. 4 dənə də orada məsələn, hə, batonçikdə idi. Orada soyuydu, nohuduydu, yumurtuydu. Orada 4 dənə dənli bitkiydi. Amma kokteyllərdə almadı, it burnudu, bir də şəkər çuğundurundan alınmış selyuloza. Bax, əsasların təşkil edən şeylər budur. Özdə mən bilirəm ki, deyir ki, bax, o yumurtadan alırlar, da məsələn yumurta hardan alınır? Toyuqdan. Bax, həmin o toyuqlar xüsusi yerlərdə becərilir, saxlanılır. O yerlərdə onlara kətanlar, kətan toxumu belə deyək. Kətan toxumu ilə bunları qidalandırırlar. Yəni elə belə sizin bizim həyətimizdəki olan toyuqla yox, ki, yediyimizi yedik, yemədiyimizi. Neçə yediyimiz özümüzə bir xeyir olmayan yeməklərdir. O yeməyin artığını da apardıq atdıq toyuqlara. Və İgyolyasa kəndindəki, İgyolyasadakı deyəcəm, İgyolyasa kəndindəki alimlər otururlar, Stiksten, bax bu ağ paltarı, ağ xalatlı olan Stikstendir. O 108 il bu məhsulun, kokteylin imanı üzərində işləyib. Niyə? Kimlər üçün? O ki, ürək və ağciyər transplantasiyasına məşğul olan professordur. Bilirsiniz, transplantasiya nədir? Bir bədəndən o biri bədənə İrağızdan köçürülən. Bunu eləyən bir professordur. Və o əməliyyat qabağı o insanlar
Çox şey yeməlidirlər axı. Yəni orqanizmləri yüngül olmalıdır, eyni zamanda enerjili olmalıdır. Bax, həmin onlar üçün o formulu kəşf eləmişdi paraşokla. Tərkiblərində protein var, karbohidrat var, yağ çox azdır, kalori çox azdır. O məqsəd eləmişdi. Bu da İsveçlidir və o şəkildə baxdınızsa hələ, bax bu, buradakında İsveç kraliçası idi, bax bu. Silvia, İsveç kraliçası, babı çəhrayı kostyumlu kraliçadır. İsveç kraliçasıdır, bax o həmin Gelyasada olubdur. Bizim şirkət Oriflame də İsveç şirkətidir və təbii ki, İsveçdə hər şeyin naturallığına fikir verirlər və bax, deyir ki, formulanı 8 ilə kəşf edib, sonra 2 il sınaqdan keçirdi. Bu keçirdiyi dövr, yəni planlı şəkildə yox, 13 kilo 6 qram. Yəni əslində bu çox azdır, 2 ilə 13 kilo. Yəni hazırda bizdə Oriflame-də çox yüksək nəticələr göstərən insanlar var. Dünya Oriflame-ində, Rusiyada, elə bizdə də doğru tətbiq edib arıqlayanlar çoxdurlar. Və bizim Yoknik qardaşları, yəni biz kosmetika şirkəti olmuşuq, sonra sağlamlıq gəldi bizə və o məhsulları, elə bil, mən həmişə deyirəm ki, şirkət elə bil ki, öz kadrlarının sağlamlığa ehtiyacı olduğunu duydu deyim, bunu yolladı, aldı. Həmin Stixdenlə iş birliyi eləyir, deyir ki, sizin hazırladığınız kokteyllər bizim şəbəkə vasitəsilə satılacaq, bazara gitsin. Amma onlara biraz dadlar əlavə olunsun. Çünki məsələn, adi mən içdiyim protein olan dadsızdır. Amma adam da istəyir ki, biraz dad olsun. Və ondan sonra bunların 3 növ, 3 dadlı olanları çıxdı ki, bayaq dediyimiz kimi. Məsələn, bunlarla arıqlayanlar var. Özdə arıqlamaq dostlar, arıqlamaq çəkidə arıqlamaq demək deyil əslində. Bəzən insanlar arıqlamağı çəki ilə ölçürlər, amma onu adətən üstə gəl ölçü ilə baxmaq lazımdır ki, insan doğrudan da arıqlayıb ya yox. Və kokteyllərlə də cürəbəcürə menyular hazırlamaq olar, istədiyin çəkiyə nail olmaq üçün. Onun da reseptləri var, saytımızda da var reseptləri. Bu ayrı söhbətlər. Məsələn, yəni fikir verin ki, bu şirkət bizim sağlamlığımızın da qayğısına qalır. Hətta necə qəbul eləyək, nələrlə, hansı meyvi ilə nəyi birləşdirək, qidalanmamızı necə eləyək, menüyəcən bizə cızıqdır. Əslində qalanda bizim işlədiyimiz sənaye, biz sizlə insanları onlayn işə dəvət videomuzda da fokuslandırmışıq MLM biznesə, MLM biznesə. Və izah eləmişik ki, MLM biznes istihsal eləyən şirkətlə məhsul istəyən müştəri arasında bir distribütör olar. Çünki bugün sizin hər birinizin aldığınız qiymətlə neçəyə alarsınızsa, mən də o qiymət olmalı alıram. Eyni qiymətdir. Amma MLM sənayesində tətbiq olunan, təklif olunan çox şeylər var. Qazan da satan var, paraşok da satan var. Kosmetika satan da var, sağlamlıq da satan var, hətta şəbəkə yolu ilə belə deyək, dərslər də satan var. Amma dünya sənayesində ən yüksək tələbatlı olanlar birinci yerdə kosmetika, ikinci yerdə wellness, sağlamlıqdır. Və Oriflame çox çevik tərpənib ki, zamanın nəbzin tutubdur. Yəni, öz assortimentinin içinə wellness məhsullarını da qoyubdur. Və siz bilirsiniz ki, wellness məhsullarının balları yüksəkdir. Bunlar yüksək ballı məhsullardır. Və bu məhsullarla çox qəşəng biznes qurmaq olar. Sırf wellnessdən işləyərək. Wellness məhsullarının alanda sərfəli məqamlar var. O sərfəli məqamdan biri abunə olmaqdır. Yəni, məsləhətçi hesabınızın içində
Sifariş yerləşdirəndə hər hansı bir məhsulu, əgər o məhsula abonentlik mümkündürsə, yazır, abunə olursanmı? Abunə olursanı basırsansa, bu o deməkdir ki, həmin məhsuldan 3 qat alır.